insanlar nə qədər ki, fotoportret olaraq kişilərin üzünü görəcəklərsə, deyək ki, məmur olaraq, onlarda elə fikir formalaşacaq ki, məmur ancaq kişi ola bilər. İdmanda belə, nə qədər ki, idmançı kişilərin üzlərini fotolarda görəcəklər, elə düşünəcəklər ki, idmançı kişi ola bilər və qadınlar yenə də kölgədə qalacaq. Universitet illərində təhsil aldığım müddətdə bir gün lektorlardan biri əlində çoxlu qəzet girdi otağa və biz tələbələrə tapşırıq verdi ki, bəs bu qəzetlərdə qadınların təsviri, yəni fotolar, fotoportretləri, eyni zamanda qadınlara həsr olunan yazıları, xəbərlərin sayını hesablayaq. Tapşırığı yerinə yetirdik, yəni adi bir tapşırıq idi. Sonra bunu müzakirə eləyirdik ki, nə üçün bu tapşırıq bizə verilmişdi. Tapşırığın mahiyyəti ondan ibarət idi ki, deməli bu qəzet səhifələrində təxminən 10-15 dənə qəzet idi və bu xəbər qəzetləri idi. Müxtəlif xəbərlər yer alırdı bu qəzetlərdə. 10%, ən yaxşı halda 20%-də qadınların foto olaraq portretləri görünürdü ya da ki, onlarla bağlı hər hansısa bir xəbər yaxud məqalə yazılmışdı. Qalanları qismən bir qədər neytral xəbərlər idi, fotolar idi. Qismən yox, daha çox kişilərin portretləri yer alırdı. Onların fikirləri yer alırdı. Bu bizə adi gəlirdi. Bir oxuyucu kimi ki, hə, nə olsun, burada nə var ki, xəbərlərdir. Amma lektor bizə izah eləyirdi ki, əslində mətbuatda, çap mətbuatı idi təbii ki o, qadınlara söz danışmaq imkanı az verilirdi. Onların özünü ifadəsi və onların ümumiyyətlə vizual olaraq təsvirinə az yer verilmişdi. Adi oxucu kütləsi üçün bu sadəcə bir qəzetdir və xəbərdən ibarət bir qəzetdir. Amma mətbuat özü, medianın özü güclü bir vasitədir ictimai fikrin formalaşmasında. Təbii ki, bir oxucu davamlı şəkildə qəzet səhifələrində, jurnal səhifələrində, indiki halda məsələn rəqəmsal media platformalarında, xəbər agentliklərində kişi portretini çox görürsə, fərq etməz hansı sahə olsun. Bu ola bilər siyasət, ola bilər tibb sahəsi olsun, ola bilər idman olsun və yaxud da ki, incəsənət olsun. Görürsə və onun fikrində bir şey formalaşır. Kişi ön plandadır. Qadınlar isə qalır kölgədə. Adi bir misal deyək ki, bir xəbər saytının idman lentini açanda orada 50 dənə əgər xəbər paylaşılıbsa gün ərzində idmanla bağlı, fərq etməz, bu yerli xəbərdir, fərq etməz, bu xarici idman xəbəridir. Siz orada 50 şəkildən görəcəksiniz ki, 30-unda fotoportret olaraq kişilərin portreti ön plandadır, amma qismən orada hardasa 12-si qadınlara aid nəsə bir xəbər paylaşılıb, onların uğurları və eyni zamanda portretləri. Və ona görə də adicə bir söz soruşanda, məsələn ki, idman deyəndə ağlınıza, təsəvvürünüzə nə gətirirsiniz? Onda o zaman ilk növbədə kişilər ağla gəlir ki, sanki kişilər prioritetdir və yaxud da ki, üstündülər idmanda və yaxud da ki, olsun taksi şoförü. Biz qadın görəndə taksi şoförü wow eləyirik. Halbuki bu wow eləyəsi bir şey deyil. Əslində qadın da taksi şoförü ola bilər. Niyə fotolar üzrə danışıram? Çünki foto medianın informasiya ötürən daha operativ təsvir vasitəsidir. Təsvir vasitəsi yazı olur. Təsvir vasitəsi indiki dövrdə fotolar daha çox önəm daşıyır və eyni zamanda video görüntülər olur. Amma ki, tamaşaçı, izləyici və yaxud da hər birimiz ilk anda informasiyanı fotonun təsirindən daha tez ala bilirik. Yazını oxumağa çox vaxtımız gedə bilər, videonu izləməyə vaxtımız gedə bilər, amma foto anında bizdə artıq informasiyanın ötürü fərqi yoxdur. Bu keyfiyyətli fotodur və yaxud da deyil, bu sabit bir portret ola bilər, insan portreti ola bilər. Və təbii ki, dediyim kimi, medianın gücü çox böyükdür ictimai fikrin formalaşmasında və adi insanlar nə qədər ki, fotoportret olaraq kişilərin üzünü görəcəklərsə, deyək ki, məmur olaraq, onlarda elə fikir formalaşacaq ki, məmur ancaq kişi ola bilər. İdmanda belə, nə qədər ki, idmançı kişilərin üzlərini fotolarda görəcəklər, elə düşünəcəklər ki, idmançı kişi ola bilər və qadınlar yenə də kölgədə qalacaq.
Bir qədər daha geriyə, daha əvvəlki dövrlərə getmək istərdim. Məsələn, Sovet dövründə. Və nə ilə əlaqələndirmək istəyirəm? Çünki vizual olaraq Sovet dövründə də Azərbaycan qadınının imkanları geniş idi. Sovetlər artıq imkan vermişdi ki, qadınlar ictimai cəmiyyətə inteqrasiya eləsinlər. Çünki onlara oxumaq imkanı, işləmək imkanı, əməkçi ola bilmək imkanı verilmişdi. Plakatlarda, o dövrün qəzetlərində, jurnallarında qadın portretlərini görürdük. Ən çox da əməkçi qadınların, öndə gedən əməkçi qadınların portretlərini görürdük. Artıq Sovetlərin sonuncu dövründə, 80-lərin sonu deyək və müstəqillik illərinin əvvəllərində müəyyən bir dərgilər var idi. Tutaq ki, Azərbaycan qadın dərgisi var idi və Gənclik jurnalı var idi. Bundan ziyadə düzdür var idi, publisistik elmi nəşrlər var idi, amma bunlar daha çox elə bir ki, bu ikisi Azərbaycan qadını və Gənclik jurnalı daha çox oxucusu var idi. Amma təbii ki, Azərbaycan qadınının oxucusu kişi olmayacaqdı. Ənənəvi olaraq bu qadın olacaqdı və orada da qadınların portreti yenə də əməkçi qadınlar. Tutaq ki, hansısa bir məktəbin direktoru, hansısa bir məktəbin müəllimi, ya dərzi, ya nə bilim qənnatçı ola bilərdi və onların o dövrə uyğun hekayələri paylaşılırdı və müsbət bir qəhrəman canlanırdı. Yenə də hardasa o intibah dövrü deyək ki, Sovetlər qurulanda ki, qadınlara verilmişdi. O imkanlar plakatlarda olar, tutaq ki, təsvir olunurdu, rəssamların əsərlərində vizual olaraq təsvir olunurdu. Sonradan artıq foto inkişaf elədikcə və artıq dərgilər inkişaf elədikcə bu dərgilərdə yerini tapdı qadın fotoları, portretləri. Amma necə tapdı? Azərbaycan qadını kimi bir ayrıldı, sanki bir cəmiyyətdən ayrıldı. Yenə də tədricən zəiflədi bu görüntülər. Sovetlərin ilkin dövründəki kimi qadınlar artıq bərabər deyildilər kişilərlə. İstər hansı sahədə olur olsun, ilk öncədə fəhlə deyək də, sinfində bərabər edilirsə, o bərabərlik tədricən azaldı. Və sonra müstəqillik dövrü başladı, müharibə dövrü başladı. Təbii ki, bunlar təsir edirdi. O dərgilər sıradan çıxdı. Ondan sonra böyük bir boşluq gəldi. Qadınların portreti yenə də itdi demək olar ki. Təbii ki, ənənəvi televiziyanı bura aid etmirəm. Söhbət fotolardan gedir vizual olaraq. Və sonradan artıq rəqəmsal 2000-lərin əvvəlindən başlayaraq bir qədər sonrakı dövrlərdə rəqəmsal texnika, internet dövrü gəldi, amma ənənə dəyişmədi. Yenə də bugünkü dövrdə biz baxsaq, xəbər agentlikləri, yaradıcı platformalar xaric, xəbər agentliklərinin, yəni manşetlərinə baxsaq, yenə də biz eyni bir vəziyyəti görəcəyik ki, qadınlar kişilərlə müqayisədə yenə də fotolarda az təsvir olunur. Əslində Azərbaycan mediasında belə oxucu kütləsi deyək ki, hər hansı bir məlumatı oxuyarkən o fərqinə varmır ki, bu media qurumunda, agentliyində, bu qəzetdir, jurnaldır və yaxud da ki, media xəbər agentliyində. Burada qadının şəkli, qadına aid mövzular 5 dənədir və yaxud da kişiyə aid mövzular 20 dənədir. O onun fərqinə varmır. Sadəcə informasiyanı alır. Amma bizim üçün bu önəmlidir. Çünki biz istəyirik ki, gender bərabərliyi qorunsun. Biz istəyirik ki, hər kəsin səsi bərabər olsun. Biz istəyirik ki, idmançı qadınlarımız da, idmançı kişilərimiz kimi onların xəbərləri də öndə getsin və yaxud da ki, bu olsun, taksi şoförü olsun. Biz onların da simasını görək. Sonradan biz çərçivələndirməyək ki, kişilər idmanda çox güclüdür, qadınlarsa məişətdə çox güclüdür və buna bir heyrətlə baxmamaq üçün ona görə də biz bu mövzulara diqqət yetirməliyik və vizual olaraq xüsusilə də bu mövzuda fotonun gücünü diqqətdə saxlamalıyıq, diqqət mərkəzində olmalıdır ki, ona görə ki, bu medianın dili insanlara çox şey öyrədir. İnsanlar artıq baxışları dəyişir. İnsanlar nə qədər çox balanslı vizual görüntünü görsələr və informasiyanı alsalar, onlar üçün heç bir şey, heç bir mövzuda diskriminasiya etməyəcəklər və balanslı şəkildə olacaq hər bir şey.